Azərbaycan qayalarda bitən çiçək. Azərbaycan çiçəklər içində qaya. Mənim könlüm bu dünyanı vəsf eyləyərək Azərbaycan gözünlə baxır dünyaya. Azərbaycan hər daşından alov oxuna bilər. Azərbaycan deyiləndə ayağa dur ki ana yurdun ürəyinə toxuna bilər. Al ayağa Azərbaycan. Türk sevgisi Məhəmməd Hüseyn Şəhriyarın sözləri. Rafail İsayev. Allah müəllim bərabər bir arada. Dostlarımız deyib hesli, vətənsiz can.